Dağlıq və dağətəyi rayonların magistral yollarında görmə məsafəsi məhdudlaşacaq. RTV xəbər verir ki, bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Məlumata görə noyabrın 12-sində dağlıq və dağətəyi rayonlarda əsasən gecə və səhər dumanlı hava şəraiti ilə əlaqədar olaraq magistral avtomobil yollarının bəzi hissələrində görünüş məsafəsinin 300-800 metrə dək məhdudlaşacağı ehtimal olunur.